İşğaldan azad edilmiş Qarabağın yenidən qurulması üçün müxtəlif ölkələrin bərpa təcrübəsini araşdırırıq. Bizim üçün ən uyğun təcrübənin Türkiyə modeli olacağını düşünürük. Bu qənaətə qonşu ölkənin son 20 ildə tikinti sektorunda əldə etdiyi nailiyyətləri nəzərə alaraq gəldik. Bunu Nazirlər Kabinetinin tikinti, şəhərsalma və kommunal təsərrüfat şöbəsinin müdürü Feyruz Mustafayev Anadolu agentliyinə bildirib. Şöbə müdürünün sözlərinə görə bu məsələ ilə bağlı Türkiyənin Ətraf Mühit və Şəhərsalma Nazirliyi ilə görüş keçirilib. Türkiyədə tikinti ilə bağlı tenderlərdə sifarişçi qurumlar minimum qiymət müəyyən edir. Biz də eyni sistemi tətbiq edəcəyik. İndiyə qədər Azərbaycanda bu məsələ ilə bağlı xarici şirkətlər çətinliklər yaşayırdı, proses uzanırdı, bürokratik əngəllər olurdu. Bundan sonra isə asan olacaq. Türk və yaxud digər xarici şirkətlər Türkiyədə tenderə qatıldığı kimi burada da tender şərtlərini hazırlaya biləcəklər deyə o qeyd edib. Feyruz Mustafayev onu da deyib ki, Qarabağın bərpasında Türkiyə şirkətlərinə üstünlük veriləcək. Türk iş adamları Azərbaycanlı həmkarları ilə birlikdə Qarabağı yenidən quracaqlar. Hazırda Füzulidən Şuşaya yeni yolun inşasında iki ülkənin şirkətləri birlikdə çalışırlar. Bu ilk addımdır. Ümumiyyətlə isə indiyə qədər Türkiyə şirkətləri Azərbaycanda 16 milyard Birləşmiş Ştatlar dollarına yaxın dəyəri olan tenderlər udub. Bundan sonra da təkcə Qarabağ deyil, bütün ölkə miqyasında həyata keçirilən layihələrdə Türk iş adamları cəlb edici təkliflər verə biləcəklər. Bu da Azərbaycanda rəqabət mühitini gücləndirəcək, görülən işlərin keyfiyyətini artıracaq.